Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakının Nərimanov rayonunda yol nəqliyyatı hadisəsi zamanı bir nəfər ölüb. Oxu24.com APA-ya istinadən xəbər verir ki, hadisə Ziyə Bünyadov prospektində baş verib. Belə ki, piyada üçün müəyyən edilməmiş hissədən keçən təxminən 60-70 yaşlı kişinin Mercedes markalı avtomobili idarə edən Bağırov Rauf Çingizoğlu vurub. Hadisə nəticəsində piyada ölüb. Sürücü isə hadisənin təsirindən şoka düşüb.